Mənim sevdiyim aktyor Mənim sevdiyim aktyor. Başla. Jason Momoa. Yox. Çağatay Ulusoy. Sən Əşrəfin xəstəsi idin. Ya. Devin Johnson. Uyda. O bir Çox qəşəng sənədi. aktyordur da yəni. Amma yox. Cillian Murphy, Thomas Shelby-də gedən var ha. De Peaky Blinders'da. Cillian Murphy. Yo. Brad Pitt. Uyda. Çox sevirəm onu, amma ən sevdiyim deyil. O da nə oldu ya da? Ən sevdiyim ipucu vereyim sənə. Hə. Bir dizidədir. Sənin sevdiyin dizidədir. Tamam, tapacağam o. Tom Holland, Spider-Man-in nə bilim, efsanəsi. Ya. Vin Diesel. Yox, o deyil. Fartajda gedir Vin Diesel. Yox, O deyil, keçər. o deyil, yox. Da nə deyirsən da? Tapdım. Yeraltının efsanəsi Uraz Qayqıraloğlu. Boza deyək də. Sevirəm, qəşəng aktyordur, amma o deyil. Leonardo DiCaprio. Uyda. Titanic'in əfsanəsi. Yaraşıq deyə birbaşa, amma yox. Will Smith. Ya, qara deyirsən? Hə. Ya, o deyil. Qızlara gedək də. Angelina Jolie. O cür nə qız Yox, sən o bəyənmirsən. sən nədir? Gözəllikdir, amma ki o deyil də. Keçəl var ya bir dənə Zerak da bildiyimiz. Dwayne Johnson mən dedim də səndə çıxmadı. Məndə də o deyil. Hə, ata yəni ki serialdan bir baş roldu da bu. Mən sevdiyim deyil Viking. Hə, ən sevdiyim dizi odur. Vikingdə baş rolda kim gedirdi? Deyən görüm. Amma sən adını tapamırsan. Bəlkə adını deyim sənə. Female. Mən female deyirəm, amma baş şeyini bilmirəm. Female'dır. Hə. Travis Fimmel. Travis Fimmel. Məndə bilsən kim idi? Kim? Çox gözəllər gözəli. Olsun deyim tap. John Wick filmində baş rolda gedir həmişə. Saçlı oyunçudur. Aa, tapdım. Keanu Reeves. Ən sevdiyiniz aktyoru yazın və bu arada UC-lərinizi, jetonlarınızı rahat şəkildə bizdən alın.